Bakı şəhərində üzərində ərəb hərfləri ilə yazılmış bayraqlar olan toy karvanı təşkil edilib. Hadisənin görüntüləri sosial şəbəkələrdə paylaşılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, dünən, oktyabrın 24-də Xəzər rayon polis idarəsinin əməkdaşlarının apardıqları əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, rayonun Şüvalan qəsəbə sakinləri Ağəli Hüseynzadə və Ağakərim Balaəhmədov yaşadıqları ünvanda Ağaverdi Balaəhmədov üçün Nazirlər Kabineti yanında operativ qərargahın müvafiq qaydalarını kobud şəkildə pozmaqla toy şənliyi təşkil ediblər. Şənlikdə iştirak edənlərin bir neçəsinin COVID-19 pasportu olmadığından onların hər biri İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə əsasən 200 manat məbləğində cərimə edilə bilər. Avtomobil kərvanında iştirak edən avtoxuliqanlıq hərəkəti etmiş 16 sürücünün avtomobilləri cərimə duracağına yerləşdirilib. Araşdırmalar zamanı məlum olub ki, toy iştirakçılarından biri Füzuli Maliyev hüquq mühafizə orqanları tərəfindən axtarışda olub. Toyun təşkilatçısı olan Balaəhmədov və Hüseynzadə habelə Maliyev saxlanılıb. Faktla bağlı Cinayet Məcəlləsinin 139.1-ci maddəsi ilə cinayət işi başlanılıb və araşdırmalar davam etdirilir.